İcbari tibbi sığorta sisteminin kardiologiyanın inkişafına müsbət təsiri çoxdur. Hər ölkədə bu cür sığorta birmənalı olaraq səhiyyənin və tibb biliminin inkişafına töhfə verir. Bu sözləri Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı olan Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri tibb üzrə fəlsəfə doktoru Ülvi Mirzəyev deyib. Aşkar nümunəsidir. Bir çox ölkə üçün hələ də bu əl çatanlıq problemi həll olunmayıb. Bizdə artıq bu həll olunub. İkinci məsələ keyfiyyət məsələsidir. Əlbəttə ki, burada görüləcək hələ də işlərimiz var. Çünki əl çatanlıq artdıqca və hər bir xəstəxana, hər bir həkim bu fəaliyyətləri göstərə bildikcə də burada sui-istimal məsələləri də yaranır. Çünki lazımsız yerə müəyyən prosedurların aparılması və yaxud da lazım olduğu halda onların aparılmaması. Bununla da əlaqəli müəyyən məsələlər var ki, həll olunmalıdır. Məsələn, risklərinə görə, xəstələrin risklərinə görə geri ödəmə modellərinin yaradılması, tərtib olunması. Bu nədir? Yəni, deyək ki, bir ürək xəstəliyi ilə, kəskin infarktla gələn hər bir xəstənin geri ödəməsi eyni olmamalıdır. Çünki ağır xəstələr var, yüngül xəstələr var. Ona görə eyni olduğu zaman tibb müəssisələri və həkimlər intuitiv olaraq artıq başlayacaq o yüngül xəstələri seçməyə, ağır xəstələr biraz kənarda qalıb fəsadları arta bilər. Ona görə ona uyğunlaşdırılmalıdır. Əlbəttə ki, bu prosesdir, bu illər çəkən prosesdir, hər bir ölkənin səhiyyə sistemini bu gedir. Amma ümumiyyətlə, səhiyyə sisteminin 3 təməl məqsədi olub ənənəvi olaraq. Biri, səhiyyə xidmətlərinin keyfiyyətinin artırılması və səhiyyə insanların sağlamlıq səviyyəsinin yüksək olması. İkinci məsələ əl çatanlıq məsələsidir. Üçüncü məsələ isə qənaət məsələsidir. Kardioloq bildirib ki, səhiyyə sisteminin 3 təməli olub. Xidmətlərin keyfiyyətinin artırılması, əl çatanlılıq və qənaət məsələsi. Sığortanın tətbiqi ilə bu 3 məqsəddə təmin olunur.